Müsahibimiz Şaxtax futbol komandasının futbolçusu Tural Cəlilovdur. Tural, bugünkü oyunu şərh eləyərdin. Yəni hesabdan razı qaldınız komanda olaraq, yoxsa qalmadınız? Yəni ona deyə bilərəm ki, bu oyuna ciddi hazırlaşmışdıq ki, yəni qalib gəlir, çünki birinci oyunda məğlub olmuşduq. Yəni ya ciddi hazırlaşmışdıq, istəyirdik ki, bu oyunda qalib gəlir. Prosta meydança imkan vermirdi. Yəni, nə rəqib komandaya, nə bizə ki, yəni belə baxımlı futbol geçsin. Amma yəni əlimizdən gələni elədik. Yəni bir-bir hesab oldu. Yəni pis deyil, yəni normal sayılır. Öz oyununda şərh eləyərdiniz Zənət olmasın. Yəni öz oyununa razı qaldın, yoxsa yenə də meydan amili? Yəni o öz yerində. Yəni meydan yaxşı ideal olsaydı, tamam başqa oyun göstərmək olardı. Yəni normal şey deyirəm. Pis komanda yoldaşı. Komanda şəklində. Yəni ilk hissədə demək olar ki, hücumlarda keçdi sizin komanda meydan sahibi olaraq hücumlarda keçirdiniz. İkinci hissədə də gərgin mübarizə getdi, amma biraz daha elə bil ki, çətin oldu. Yəni səncə qələbə üçün əsas nə yetmədi sizdə? Bu meydanı amilini kənara qoysaq, yəni onu hesablamasaq. Yəni qələbə qazanmalı idi əslində bu oyunda. Yəni momentlərimiz də oldu, yəni qələbə qazanmaq üçün, yəni 1-2-3 momentimiz oldu, yəni istifadə edə bilmədik. Yəni istifadə eləsəydik, qələbə qazanmaq üçün yetərdi bizə. Bunu əlimizə düşən imkanları əldən verdik, ona görə mane oldu bizə qələbə qazanmaq. Aydındır, oldu, təşəkkür edirəm. Sağ ol.